Salam əziz izləyicilər, mən Namazov Akademinin Azərbaycan Dili və Ədəbiyyat müəllimi Günel Nağzadə. Bizimlə əlaqə saxlamaq üçün lövhədə qeyd etdiyiniz 051-580-9428 nömrələri ilə əlaqə saxlayaraq kursumuzda təşkil olunan həm əyani, həm də onlayn dərslərimizdən faydalana bilərsiniz. Bugün mən sizə Orta Dövr Azərbaycan Ədəbiyyatının izahını verəcəm. Gəlin görək, Orta Dövr Azərbaycan Ədəbiyyatı neçənci əsrlərə əhatə etmişdi? Orta Dövr Azərbaycan Ədəbiyyatı 13-cü əsrdən 17-ci əsrə qədər olan bir mərhələni əhatə edir. Burada çox diqqətli olaq, 17-ci əsr daxil deyil, 17-ci əsrə qədər deyil. Deməli, Orta Dövr Azərbaycan Ədəbiyyatı 13-16-cı əsrləri əhatə edir. 3 əsr bir mərhələni əhatə edir. Gəlin görək, bu dövrdə Azərbaycan tarixində ümumi vəziyyət necə idi? Çünki tarixlə ədəbiyyat həmişə bir-birinə qarşılıqlı şəkildə əlaqədə olubdur. Bu dövrdə Azərbaycan tarixində vəziyyət elə də ürək açan deyildi. İctimai-siyasi vəziyyət bir qədər mürəkkəb idi. Bunun səbəbi isə bir tərəfdən yadelli işğalçıların hücumu, digər tərəfdən sülalə hakimiyyət başında olanları bir-birinə əvəzləməsi vəziyyəti mürəkkəbləşdirən məsələləridir. Amma bütün bunlara baxmayaraq, Azərbaycan ədəbiyyatı, Azərbaycan mədəniyyəti inkişafını davam etdirirdi. Bu dövrün yenilikləri, novatorluqları hansılar idi, onlarla bağlı geniş məlumat verəcəyik. 13-cü əsrdə artıq farsça yazmaq ənənəsi getdikcə zəifləyirdi. Artıq ana dilində yazmaq ənənəsi farsça yazmaq ənənəsini üstələməyə başlayır. Düzdür, ərəb farsça yazmaq ənənəsi dayanmamışdı, davam edirdi. Amma üstünlük təşkil edir ana dilində yazmaq ənənəsi. Bu dövrdə Orta Dövr Azərbaycan ədəbiyyatında ədəbiyyatın qarşısında duran əsas problem nə idi? Kamil insan yaratmaq və cəmiyyəti saflaşdırmaq. Eyni zamanda bu dövrdə sufizm ədəbi cəryanı da bədii fikir tarixində mühüm yerlərdən birini tuturdu. Həmçinin real məhəbbətdən daha çox ilahi məhəbbət mövzusunda əsərlər yaranmağa başlayırdı. Bu dövrdə yaranan əsərlərdə ilahi məhəbbət daha cüzlü idi. Real məhəbbət də var idi, amma ilahi məhəbbət daha çoxluq təşkil edirdi. İlahi məhəbbətin əsas mahiyyəti ondan ibarət idi ki, burada lirik qəhrəmanın hüsn-i mütləqə Allaha olan sevgisindən bəhs olunurdu və lirik qəhrəmanın çəkdiyi acılar, bu yolda çəkdiyi bütün fədakarlıqlar hüsn-i mütləqə Allaha qovuşmaq arzusundan irəli gəlirdi. Deməli, qeyd elədik ki, 13-cü əsrdə Azərbaycan dili, doğma türkçəmiz, ana dilində yazılan əsərlərin sayı get-gedə artmağa başladı. Ümumiyyətlə, yadımızda saxlayaq ki, 13-cü əsr ana dilli ədəbiyyatın inkişafında təşəkkül tarixidir. Deməli, 13-cü əsr ana dilli ədəbiyyatın tarixində təşəkkül dövrü hesab olunur. Azərbaycan dilində yazmaq ənənəsi 13-cü əsrdən başlasa da 15-16-cı əsrlərdə daha da genişlənməyə, daha da inkişaf etməyə başlamışdı. Bunun da səbəbi 15-16-cı əsrdə Qara Qoyunlu, Ağ Qoyunlu və Səfəvilər dövlətinin yaranması idi. Eyni zamanda bu dövlətlərin, hökmdarlarının ana dilinə olan xüsusi qayğısı idi ki, bu dövrdə ana dili artıq 15-16-da deyirik. Ana dili farsça yazmaq ənənəsini üstələməyə başladı. İndi gəlin, dövr-dövr, əsr-əsr çalışacağım ki, sənətkarlar haqqında sizə məlumat verim. 13-cü əsrdə lirik poeziyanın, bu dövrdə lirik poeziyanın nümayəndələri kimlər idi? Qeyd elədik ki, biz 13-cü əsrdə artıq ana dilində yazmaq ənənəsi başladı. 13-cü əsrdə ana dilinin ilk nümunələrinə biz hansı əsərlərdə rast gələcəyik? Şeyx İzzəddin Həsənoğlunun əsərlərində, Şeyx Səfiyyəddin Ərdəbilinin əsərlərində, eyni zamanda müəllifi məlum olmayan Dastani Əhməd Hərami və Qul Əlinin Qissə-i Yusif poemasında ana dilində yazıldığını görmək olar. İndi 13-cü əsrin lirik poeziya nümayəndələri kimlər idi? 13-cü əsrin lirik poeziya nümayəndələrindən ilk olaraq Şeyx İzzəddin Həsənoğlunun adını çəkirik. Həsənoğlu. Çalışacağım, qısa-qısa yazım. İkincisi, Şeyx Səfiyyəddin Ərdəbilli və Zülfüqar Şirvani.
İndi başlayaq. İzzəddin Həsənoğlunun şeirlərində əsas hansı məsələlər öz əksini tapmışdı? İzzəddin Həsənoğlunun şeirlərində sufi mistik ideyalar, bax diqqətli olaq, sufi mistik ideyalar, dünyəvilik, həmçinin dərin ictimai fikir öz əksini tapmışdı. Şeyx Səfiyyəddinin Ərdəbilinin əsərlərində, şeirlərində isə fəlsəfi irfani mövzulu əsərlər geniş şəkildə fəlsəfi irfani məsələlər öz əksini tapmışdı. Deməli, sufi mistik ideyalar deyəndə Şeyx İzzəddin Həsənoğlu, fəlsəfi irfani düşüncələr deyəndə Şeyx Səfiyyəddin Ərdəbilinin əsərlərində öz əksini tapmışdı. Həmçinin bu dövrdə Zülfüqar Şirvaninin də adı qeyd olunur. Zülfüqar Şirvanidən dövrümüzə divan gəlib çatmışdır, amma burada diqqətli oluruq. Zülfüqar Şirvaninin divanı fars dilindədir, farsçadır və Zülfüqar Şirvaninin divanında real məhəbbət, dünyəvilik məsələləri öz əksini tapmışdır. İndi başlayaq birinci İzzəddin Həsənoğlu ilə. İzzəddin Həsənoğlunun görə Azərbaycan ədəbiyyatında rolu nədən ibarət idi? Aha, İzzəddin Həsənoğlu ilə bağlı sxem hazırlamışam. Bir də həmin sxem ekranlara gətirək. Aha, İzzəddin Həsənoğlu. Deməli, qeyd elədik ki, Şeyx İzzəddin Həsənoğlu 13-cü əsr Azərbaycan ədəbiyyatının ən görkəmli nümayəndəsi hesab olunur. Şeyx İzzəddin Həsənoğlu Azərbaycan ədəbiyyatında ilk ana dilində yazan sənətkar hesab olunur. Həmçinin Azərbaycan ədəbiyyatında ana dilində ilk divan yazan ana dilli iç divan müəllifi kim idi? Şeyx İzzəddin Həsənoğlu. Həmçinin ana dilində ilk qəzəl yazan sənətkar kim olmuşdu? Məhz Şeyx İzzəddin Həsənoğlu. Ümumiyyətlə, divan nədir? Gəlin görək, ilk divan, ilk ana dilli divan, ilk tam şəkildə divan. Hər dəfə bu məsələlər testlərdə bizim qarşımıza çıxır. Divan dedikdə, şairin lirik şeirlər toplusu nəzərdə tutulur. Azərbaycan ədəbiyyatında ilk divan dedikdə, biz Qətran Təbrizinin yazdığı divanı nəzərdə tuturuq. 11-ci əsrdə yazılmışdır və fars dilindədir. Ana dilində yazılmış ilk divan dedikdə, biz İzzəddin Həsənoğlunun divanı nəzərdə tuturuq. 13-cü əsrdə yazılmışdır. Ana dilində tam şəkildə bizə gəlib çatmış divan dedikdə isə, 14-cü əsrdə Qazi Bürhanəddinin divanı nəzərdə tutulur. İndi yenidən qayıdırıq İzzəddin Həsənoğlu ilə bağlı məsələmizə. Qeyd elədik ki, ilk ana dilli divanın müəllifi kim oldu? İzzəddin Həsənoğlu. İzzəddin Həsənoğlunun divanı Rumda və Azərbaycanda geniş yayıldığı və onun şeirlərinin həmin ərazilərdə geniş yayıldığı və məşhur olduğu göstərilir. İzzəddin Həsənoğlunun yaradıcılığından dövrümüzə 4 qəzəl gəlib çatmışdır. Deməli, İzzəddin Həsənoğlu'dan bircə saniyə. Aha. 4 qəzəl gəlib çatmışdı dövrümüzə. Görək, bu 4 qəzəldən 4 qəzəl gəlmişdi, qeyd elədi. Bu qəzəllərdən 3-ü doğma türk dilimizdə ana dilində idi. Biri isə farsça idi. Və burada diqqətli olaq, 4 qəzəl gəlib çatmışdı. Bunlardan 3-ü ana dilində, biri isə fars dilində idi. Ana dilindədir. Aha, ana dilindədir. Məhəbbət mövzusundadır və buradakı məhəbbət, diqqətli olaq, ilahi məhəbbətdir. Apardı könlümü qəzəlindəki məhəbbət, ilahi məhəbbətdir. Həmin şeir parçasını burada qeyd etmişdim. Apardı könlümü qəzəlinin dedik dili hansı dildədir? Ana dilindədir. Apardı könlümü xoş bir can təza dilbər, nə dilbər? Dilbəri şahid, nə şahid? Şahidi sərvər. Baxın, burada bu qəzəlimizin ilk beytidir. İmtahan bəzi görürük ki, suallarda, testlərdə qarşımıza çıxır qəzəllə bağlı olan məsələlərdə. Baxın, qəzəlin ilk beytidir. Hardan bilirik? Qafiyə quruluşundan. Qafiyə quruluşumuz qəzəlin ilk beytində, qafiyə quruluşumuz A-A şəklindədir. Bu qəzəlimizdə o formada qafiyələnmişdir. Burada müəllif insanları iki qrupa bölür. Sadiqlər və sadiq olmayanlar. Müəllif sadiq olmayanların timsalında ikiyüzlülük, riyakarlıq, yəni insana yaraşmayan bu kimi mənfi məsələləri tənqid edir. İnsanları ədalətə, doğruluğa, dürüstlüyə, insana yaraşan nəcib əxlaqi hisslərə dəvət edir. Aha, bunu da qeyd elədik. İndi
Burada eyni zamanda Apardı Könlümü qəzəlində lirik qəhrəmanın saf məhəbbətini və gözəlin necə tərənnüm olunduğunu, necə yüksək sənətkarlıqla tərənnüm olunduğunu göz önündə canlandıra bilirik. Aha, indi keçək. Şeyx Səfiyyəddin Ərdəbilin əsərlərində isə qeyd elədik ki, fəlsəfi irfani məsələlər öz əksini tapmışdır. Bu dövrün 13-cü əsrin lirik poeziyasını öyrəndik. İndi keçirik 13-cü əsrin epik poeziyasına. 13-cü əsrin epik poeziyası olaraq biz nələri misal göstərə bilərik? Aha, 13-cü əsrin epik poeziya nümunələrinə biz misal göstərə bilərik. Epik. Aha, biz misal göstərə bilərik. Dastani Əhməd Hərami əsərini, Dastani Əhməd Hərami poemasını. Əhməd Hərami. Burada Hərami sözünün mənası quldur deməkdir. Bu poema mənfi qəhrəmanın adı ilə adlandırılmışdır. Bir də Qul Əlinin Qissə-i Yusif əsərini. Qissə-i Yusif. Aha, indi gəlin Qissə-i Yusif. Bu əsərlər haqqında da məlumat verək. Ümumiyyətlə, Dastani Əhməd Hərami və Qissə-i Yusif əsərlərinin ortaq cəhətləri var. Məsələn, Venn diaqramında bunların ortaq cəhətləri kimi biz nəyi göstərə bilərik? Burada tutalım, qeyd olunub Dastani Əhməd Hərami, burada Qul Əlinin Qissə-i Yusif əsəri. Ortada hansı fikirlər qeyd olunmalıdır, bizdən onu istəyir. Bu iki əsərin ortaq cəhəti ondan ibarətdir ki, hər ikisi poemadır, hər ikisi 13-cü, deməli, birincisi, hər ikisi poemadır. Hər ikisi 13-cü əsrdə yazılmışdı. Hər ikisi eyni əsrdə yazılmışdı. Üçüncüsü, bu əsərlərdə ortaq mövzular, ortaq məsələlər, mövzu deməkdə ortaq məsələlər öz əksini tapmışdı. Xeyirlə şərin mübarizəsi öz əksini tapır. Biz görürük ki, ədəbiyyatımızda həmişə xeyirlə şərin mübarizəsi məsələsi geniş şəkildə əks olunmuşdur. Həmçinin bu əsərlərdə də xeyirlə şərin mübarizəsi, İslam dininin yüksək humanist dəyərləri, eyni zamanda ədalətə, doğruluğa, dürüstlüyə dəvət motivləri öz əksini tapmışdır. Bu əsərlərdə kin, küdurət, rəzillik, insana yaraşmayan mənfi sifətlər tənqid olunmuşdur. İndi baxaq Dastani Əhməd Hərami haqqında. Görək, Dastani Əhməd Həraminin Azərbaycan ədəbiyyatında yeri nədən ibarətdir? Dastani Əhməd Hərami Azərbaycan ədəbiyyatında bizim ilk ana dilli poemamız hesab olunur. Poema haqqında belə bir cədvəl hazırlamışam. Aha, tam əks olunsun, tam göstərilsin. Aha, poema ümumiyyətlə ilk ana dilli poema, ilk vahid söz xəttinə malik olan poema, ilk poema bunlar hansıdır? Testlərdə bizim tez-tez qarşımıza çıxan məsələlərdən biridir. İlk poema, ümumiyyətlə bizdən ilk poema istənsə, biz hansı poemanı götürəcəyik? Töhfət-i Raqin, qədim dövr, Xaqani Şirvaninin və bu poema vahid süjet xəttinə malik deyildi, fars dilində idi. İlk vahid süjet xəttinə malik olan poema dedikdə isə, biz Nizami Gəncəvinin Xosrov və Şirin əsərini götürəcəyik. 1181-ci ildə yazılmış əsərdir, bu da yenə fars dilində yazılmışdır. İlk dəfə olaraq məhəbbət mövzulu poema dedikdə isə yenə Nizami Gəncəvinin Xosrov və Şirin əsərini götürəcək. İlk ana dilində yazılmış poema Dastan Əhməd Hərami-dir. Müəllifi məlum deyil, orta dövr 13-cü əsrdir. İlk ana dilində müəllifi məlum olan poema dedikdə isə biz Qul Əlinin Qissə-i Yusif poemasını götürəcəyik. İndi Dastan Əhməd Hərami haqqında qısa fikirlərimizi qeyd edək. Məsələn, Dastan Əhməd Hərami 6 məclisdən ibarətdir. Burada 2 qütb var. 1. Əhməd Hərami, digər Bağdat Sultanının qızı Güləndam. Baxın, burada xeyirlə şər, sanki xeyirlə şərin mübarizəsi gedir. Dastan Əhməd Hərami kimdir? Quldurluqda, oğurluqda ad çıxarmış bir şəxsdir. Bağdat Sultanının qızı Güləndam isə xeyri təmsil edir. Və bunlar arasında mübarizə baş verir. Sonda Güləndam, Bağdat Sultanının qızı Güləndam Əhməd Hərami'ni öldürür və insanlar Əhməd Hərami'nin ölümünə sevinirlər. Buna sevinməyin səbəbi xeyri, əslində insanlar burada xeyri şər üzərində qələbəsinə sevinirlər. Və bu əsər Dastan Əhməd Hərami ilə Azərbaycan ədəbiyyatına başqa bir ilk də gəlibdir. İlk dəfə olaraq poema daxilində lirik şeirdən istifadə olunubdur. Üçüncü məclisdə Güləndamın dilinə Yalvarış adlı
qəzəl verilmişdir. Dastan Əhməd Aramin poemasına diqqət yetirdikdə görürük ki, burada bədii təsvir ifadə vasitələri çox geniş şəkildə istifadə etmişdir. Hayasından qızardı eylə tərlər, sana sankim gülə düzüldü dürlər. Bax, bu misralar orada qeyd olunmuşdur. Ola bilər imtahanda qarşımıza çıxar və hansı əsərdən olduğu soruşular, çalışaq ki, həmin hissəni də yadımızda saxlayaq. 13-cü əsrin epik poeziyası haqqında məlumat verdik. 13-cü əsrin lirik poeziyası haqqında da məlumat verdik. İndi keçirik 14-cü əsr. 14-cü əsr Azərbaycan ədəbiyyatına. 14-cü əsrdə birinci başlayaq.14-cü əsrin epik poeziyasını biz dil baxımından, bax diqqətli ola, dil baxımından böləcəyik iki yerə. Bir ana dilində, bir də fars dilində. Farsça. Ana dilində epik poeziya nümunələri hansılar idi? Gəlin birinci ona diqqət yetirək. Bu dövrdə ana dilində epik poeziya nümayəndələri Suli Fəqi və Mustafa Zəriri. Suli Fəqi və Mustafa Zərrin Yusif və Züleyxa. Yusif və Züleyxa poeması haqqında qeyd edə bilərik. Yusif və Züleyxa. Ana dilində yazılmışdı və bu əsər Quran motivləri əsasında yazılmışdı. Farsça yazan bu dövrdə epik poeziyada farsça yazan nümayəndələr kimlər idi? Farsça yazan nümayəndələr 3 şəxsin, 3 sənətkarın adını qeyd edə bilərik və qeyd edə bilərik ki, bu sənətkarlar Nizami Ədəbi Məktəbinin davamçıları idi və Nizami Ədəbi Məktəbinin davamçıları farsça yazırdı. Kimlər idi? Arif Ərdəbili, Marağalı Əfədi, Əssar Təbrizi. Bu sənətkarlar Nizami Ədəbi Məktəbinin davamçıları idi və bunların dövrümüzə əsərləri gəlib çatmışdı. Hansı əsərləri gəlib çatmışdı? Arif Ərdəbilinin Fərhadnamə əsəri, Marağalı Əfədinin Camicəm və Dəhnamə əsəri, Əssar Təbrizinin isə Mehir və Müştər əsəri. Marağalı Əfədinin qeyd edirik ki, Dəhnamə əsəri gəlib dövrümüzə çatmışdı. Dəhnamə nə deməkdir ümumiyyətlə? Dəhnamə sözünün mənası 10 məktub deməkdir. Başqa ədəbiyyatımızda dəhnamə kim yazmışdı? Şah İsmail Xətai 1506-cı ildə dəhnamə poeması yazmışdı. Bu dəhnamə Marğalı Əfədinin yazdığı dəhnamə fars dilində idi. Şah İsmail Xətainin yazdığı dəhnamə isə ana dilində idi. İndi gəlin keçək növbəti məsələlərimizə. Biz qeyd elədik epik poeziya və epik poeziya nümayəndələri haqqında məlumat verdik. İndi görək 14-cü əsrdə qələmimizi aktiv edək. 14-cü əsrdə lirik poeziyanın nümayəndələri kimlər idi? 14-cü əsr lirik poeziyanın nümayəndələrinin içərisində Qazi Bürhanəddinin adını xüsusilə qeyd edirik. Qazi Bürhanəddin ümumiyyətlə Türk ədəbiyyatında dünyavi poeziyanın ən mühüm sənətkarı kimi qiymətləndirilən sənətkar məhz Qazi Bürhanəddin olmuşdur. Qazi Bürhanəddindən Azərbaycan ədəbiyyatında yeri, rolu, novatorluğu nədən ibarət idi? Qazi Bürhanəddin ilk dəfə ana dilində tam şəkildə bizə gəlib çatmış divanın müəllifidir və Qazi Bürhanəddin ilk dəfə olaraq ədəbiyyatımızda tuyuq janrını yaradan sənətkar olmuşdur. Qazi Bürhanəddinin tuyuqlarında mərdlik, əyilməzlik, icidlik bu kimi məsələlər öz əksini tapmışdır. Qazi Bürhanəddinin dərsliyində tuyuğu qeyd olunmuşdur. Çalışaq ki, həmin lirik şeir parçalarını, nümunələrini yadımızda saxlayaq. Əzbər şəkildə olmasa da onların məzmunu ən azından yadımızda saxlayaq ki, nə üçün deyirəm? Çünki şeir parçalarını salırlar və onun müəllifini soruşurlar. Sualını sala bilərlər ki, Azərbaycan ədəbiyyatında ilk tuyuq müəllifinin yaradıcılığına aid verilmiş misra şeir parçası hansıdır? Yəni, biz ilk tuyuq kim yaradıb onu bilməliyik və üstə gəl həmin şeiri bilməliyik. Kitabımızda, dərsliyimizdə qeyd olunan tuyuğu özünü əşşeyx bilən Sərdar Bolur, Ənəlhəq dəvi qılan Bərdar Bolur, Ər Oldur
Ər oldur haqq yolunda baş oynaya, döşəkdə ölən yiğit murdar bolur. Bu tuyğu, burada bu tuyğuda da görürük ki, Qazi Bürhanəddin haqq yolunda, ümumiyyətlə, vətən yolunda, haqq yolunda igidliyə mühüm əhəmiyyət vermişdi və öz əcəli ilə öləni murdar adlandırır. Deyir ki, igid odur ki, haqq yolunda, vətən yolunda, bu məsələlərdə at çıxara, vətən haqq yolunda mübarizə aparan onun lirik qəhrəmanı bu cür lirik qəhrəmandır. Qazi Bürhanəddin haqqında da bu qədər qeyd elədik. İndi bu dövrdə, ümumiyyətlə, fəlsəfi şeir də geniş şəkildə yaranmağa başlamışdı. Fəlsəfi şeirin ən görkəmli nümayəndəsi Nəsim olmuşdu. Nəsimin yaradıcılığı haqqında növbəti dərslərimizdə inşallah məlumat verəcəyik. İndi keçirik 15-16-cı əsrlərdən yaşamış sənətkar haqqında. 15-16-cı əsrlər ədəbiyyatına baxaq. 15-16-cı əsrlərin ən görkəmli nümayəndəsi hesab olunur Həbibi. Bundan başqa, biz bayaq qeyd elədik ki, dərsimizə başlayanda 15-16-cı əsrlərdə ana dilində yazmaq artıq ana dili fars dilini üstələdi. Buna səbəb nə idi? Buna səbəb Qaraqoyunlu, Ağqoyunlu və Səfəvilər dövlətinin yaranması və həmin dövlətlərin, hökmdarlarının ana dilinə, doğma türkcəmizə yüksək dəyər verməsi idi. Bu dövrdə fərdi poetik üslub nümayiş etdirən sənətkarlar var idi. Baxın, testlərdə qarşımıza çıxır. Fərdi poetik üslub nümayiş etdirən sənətkarlar kimlər idi? Cahanşah Həqiqi, Nemətullah Kişvəri və Həbibi. Həbibi haqqında dərsliyimizdə məlumat verilmişdi. Həbibidən dövrümüzə hansı janrda şeirlər gəlmişdi? Həbibidən qəzəl, qəsidə və müsəddəs. Janrında şeirləri gəlib çatmışdı. Ümumiyyətlə, Həbibinin yaradıcılığında həm məhəbbət məsələləri, məhəbbət mövzusu, həm də təbiət gözəlliklərinin vəsfi məsələsi öz əksini tapmışdı. Həbibi insanı yüksək qiymətləndirmişdi. İnsana zidd olan hər şeyi rədd edirdi və insanı ilahi gözəlliyin yerdə təcəllisi kimi qiymətləndirirdi. Kitabımızda Həbibiyə dair də bir beyt şeir parçası verilmişdir və bu şeir parçasını da yadımızda saxlayaq. Bu şeir parçasını yadımızda saxlayaq, çünki testlərin birində belə bir sualla rastlaşmışdıq. Deyir ki, insanı ilahi gözəlliyin yerdə təcəllisi hesab edən sənətkarın yaradıcılığına dair verilmiş şeir parçası hansıdır? Gər sənin üçün qılmayım, çaq ey bütün nazik bədən, görüm olsun ol qəba, əynimdə pirahən kəfən. Məhz bu, Həbibi yaradıcılığına bağlı kitabımızda qeyd olunan şeiridir və Həbibinin yaradıcılığını Füzuli yüksək qiymətləndirmişdir. Bax, burada da çox önəmli məsələdən biridir, bunu da yadımızda saxlayaq. İndi keçirik. 16-cı əsrdə Azərbaycan ədəbiyyatının ən görkəmli nümayəndəsi Dirili Qurbani olmuşdur. Dirili Qurbani'nin yaradıcılığında qoşma və gəraylı janrında yazılan şeirlər xüsusi yer tutur. Mövzu baxımından Dirili Qurbani'nin yaradıcılığında real hadisələrin təsviri eyni zamanda təbiət gözəlliklərinin tərənnümü öz əksini tapmışdır. Dirili Qurbani'nin bənövşə qoşmasında təbiət gözəlliklərinin əksinə, təsvirinə xüsusi önəm verilmişdir və təbiət gözəlliklərindən doğan səmimi hisslər bu şeirdə öz əksini tapmışdır. İndi bir şeydə diqqətli olaq, Dirili Qurbani özünü haqq qaşığı adlandırıb. Testlərdə qarşımıza çıxır, Dirili Qurbanini haqq qaşığı adlandırırlar, yanlışdır. Dirili Qurbani məhz özü özünü haqq qaşığı adlandırmışdır. Dirili Qurbani'nin şeirlərinin birində özünə mürşüd saydığı Şah İsmail Xətaiyə müraciət edir. Mürşüd nə deməkdir? Mürşüd təriqət başçısı, şeyx mənasını ifadə edir və qoşmalarının birində dərdəlindən fəryada gəldiyini qeyd edir. Eyni zamanda Dirili Qurbani'nin şeirlərində mərdlik, mübarizlik, bu kimi məsələlər öz əksini tapmışdır. Kitabımızda Dirili Qurbani'nin bir şeiri verilmişdir, onu da nəzərinizə çatdırım. Mərd odur ki, işin tutan mərdilən, ər istəsən, keç namərddən ərdilən, rəmz anlayan, söz düşünən, dərd bilən, aləmlərdə şöhrətlənir, bəllənir.
Bu qədər dirli qurbanının yaradıcılığı ilə bağlı ümumiyyətlə orta dövr Azərbaycan ədəbiyyatının zirvəsini təşkil edən sənətkarlar kimlər idi? Bunlar İmaməddin Nəsimi, Şah İsmail Xətai, Məhəmməd Füzuli. Bu mövzular haqqında inşallah növbəti dərslərimizdə videolar paylaşacaq. Amma bundan başqa orta dövr Azərbaycan ədəbiyyatında Orta dövr Azərbaycan ədəbiyyatında bəzi ilklər də baş vermişdir. Gəlin görək, o ilklər hansılar olmuşdur? Aha, biz 13-14-cü əsrdə baş verən ilklərdən danışdıq. İndi keçək, başqa hansı ilklər olmuşdur? İlk dəfə olaraq yazılı ədəbiyyatımıza heca vəzni gəlmişdir. Şah İsmail Xətainin yaradıcılığından yazılı ədəbiyyatımıza heca vəzni gəlmişdir. Və ilk dəfə olaraq qoşma, gəraylı, farsağı bu kimi heca vəznində olan janrlardan da istifadə olunmuşdur. Həmçinin Azərbaycan ədəbiyyatına bu dövrdə ilk dəfə olaraq ana dilində bədii nəsr nümunəsi yaranmışdır Füzulinin yaradıcılığından. İlk bədii nəsr nümunəsi dedikdə biz qədim dövr Xaqani Şirvanini nəzərdə tuturuq. Ana dilli bədii nəsr dedikdə orta dövrdə Məhəmməd Füzulinin yaradıcılığındadır. Və eyni zamanda bu dövrdə diqqət yetirək ilk tərcümə əsəri qeyd etmişəm burada. İlk tərcümə əsəri yarandı Məhəmməd Füzuli ilə. Həmçinin ana dilli alleqorik poemada yaranmışdı. Bu qədər Əziz müdavimlər, mən sizə orta dövr haqqında çalışdım ki, qısa şəkildə də olsa məlumat verin bu dövrün xarakteri xüsusiyyətləri, bu dövrdə dərsliyinizə qeyd olunan məsələlərlə bağlı sizə çalışdığım qədər məlumat verdim. İndi isə inşallah növbəti dərslərimizdə başqa məsələlərlə bağlı, əsərlərin təhlili ilə də bağlı videolar yerləşdirərik. Hansı əsərlərlə bağlı, hansı çətinlik çəkdiyiniz mövzularla bağlı şərh bölməsində qeydlər edə bilərsiniz. Həmin mövzuların izahını yerləşdirərik. Yenidən qeyd edirəm ki, bizim əyani və yaxud da onlayn dərslərimizə qoşulmaq üçün 051-580-94-28 nömrələri ilə əlaqə saxlayaraq dərslərimizdən faydalana bilərsiniz. Bugünlük bu qədər. İnşallah növbəti dərslərimizdə yeni mövzularımızla görüşmək ümidi ilə.